Bu gün sizə özümün də simpatiya bəslədiyi ölkədən danışacağam. Elə Azərbaycanda da bu ölkəyə simpatiyası olan az deyil. Yəqin ki, bilirsiniz də, mən Barselonada yaşayıram. Yox, İspaniyadan danışmayacağam. Barsa tarixinin ən yaxşısı kimdir? Bəli, Messi müəllimin vətəndən danışacağıq. Argentina. Adı Argentum, gümüş sözündən gəlir. Çünki bir zamanlar burda qiymətli metallar əmələ gələn yataq tapılıb. Latın Amerikasının bu ölkəsi Avropa ruhuna daha yaxındır. Argentinalılar həqiqətən də Avropalılardan fərqlənmir və onların da özünə məxsus rəngləri var. Turistlər üçün Argentinanın ən cəlbedici yerləri Patagonia, Pampas və Andes-dir. Birdən keçsəniz, oralara hökman soruşub tapın. Hərçənd bunu mən bilirəm, sən bələdçi hökman bilir, özü təklif edəcək. Onsuz da bilirəm ki, sonra gedəndə deyirsən, danışırıq da. Basitə bir dənə qəşəng məlumat verim. Xüsusən də tango pərəstişkarları üçün. Bu cazibədar rəqs Argentinadan çıxıb dünyaya yayılıb. Arjentinada dilənçilik utançverici sayılmır. Paytaxtın küçələri dilənçilərlə doludur. Ədəbiyyat oxumaq dövlət sakinləri arasında məşhur deyildi. Onlar üçün bu boş vaxt etsicisidir. Dövlətdə təhsil kifayət qədər aşağı səviyyədədir. İndi başa düşürsüz dilənçilik niyə utanç sayılmır? İqlimləri də bizimki ilə tərstir. İyun-avqust aylarında Arjentinadakı temperatur 11 dərəcəyə düşür. Biz burada dənizdə çəfə eləyəndə, Arjantinalılar orada uzunqol köynəyi, gödəkçə geyinir. Mənim danışdığım da söz deyil. Onlar da okean sularında üzəndə biz də üç dənə yorğan örtüb yatırıq da. Bizim Qınlarda gördüyümüz şeylər burada adətdir. Bilirsiniz nə deyirəm? Evdə ayaqqabı ilə gəzmək. Biz də qapıdan çıxanda evdə nə isə yaddan çıxsa, ayaqqabı ilə 1 metr içərisənsə, nənə 2 həftə deyənər. Müzakirə üçün ən populyar mövzuları futboldur. Bütün ölkə kiçikdən böyüyə qədər milli komandanın pərəstişkarıdır. Uzun illər əvvəl bir oğlan çıxdı burdan. Dedi ki, mən bu ölkənin futbolunu zirvələrə daşıyacam. Dedilər, sən kimsən? Dedi ki, ortalıqdan Maradona. Hətta onun stilini şədən minlərlə Arjantinalı var. Özləri üçün din yaradıblar. Maradona da tanrıdır. Sadəcə bu necə tanrıdırsa, keçəndir rəhmətə getdi. Nəysə, onları öz inancları ilə baş başa buraxaq. Bir iki icadlarından da deyim. Arjantinə dünyada radio yayımı tətbiq edən ilk ölkələrdən biridir. İlk yayımı 27 avqust 1920-ci ildə baş tutub və cəmi 20 nəfərliliyi necəsi var imiş. Eşidirsiz blogger dostlar? 100 minlərlə adam izləyir bizi. Yenə də narazısız. Cəmi 20 followervə də tarixə düşür. Argentina müstəqil mediaya malik olan azsaylı Latin Amerikası ölkələrindən biridir. Hazırda ölkədə 200-dən çox qəzet və jurnal fəaliyyət göstərir. Bunu ancaq alqış düşür, başqa da heç nə. Bir də burada həddən artıq çox psixoloq var. Daşa atırsan psixoloqa dəyir. Hər 100 min adamda 150 psixoloq düşür. Buenos Airesdə Villa Freud adlı psixoanalitik sahə var. Elə bunun hesabına Argentinalılar düşüb də zibilə. İstəyirəm deyim ki, inşallah psixoloqa ehtiyaclar olmaz. Amma onda da yazığı psixoloqlara çörəksiz qalmaq arzu edəcəm. Özünüz bilərsiz. Bir dənə Messi psixoloqu olmasın, mənə bəsdir. Argentinaya getmək istəsəniz, heç olmasa gözlüyün Konfederasiyalar kuboku olanda gedərsiz. Gözünüz futbol bayramı görər. Birdən səsçükdən narahat olsanız, stadiyonda bir nəyə yaxınlaşıb kömək istəyin. Böyük ehtimalla psixoloq olacaq.